Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xətai rayonunda cinayet əməlini törətməkdə şübhəli bilinənlərdən bir nəfər saxlanılıb. Polisə silahlı müqavimət göstərən bir nəfər məhv edilib. Report xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi polis polkovnik leytinantı Elşad Hacıyev bildirib. Əməliyyat tədbirləri davam edir. Əlavə məlumat veriləcək.